Prezident İlham Əliyev noyabrın 12-sində Yordaniya Həşimlər Krallığının vəliəhti şahzadə 2-ci Əli Hüseyn bin Abdullahla görüşüb. Vəliəht şahzadə 2-ci Əli Hüseyn bin Abdullah atası Yordaniya Həşimlər Krallığının kralı 2-ci Abdullah bin Əli Hüseynin salamlarını dövlətimizin başçısına çatdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını kral 2-ci Abdullah ibn Əli Hüseynə çatdırmağı xahiş etdim. Qonaqkop 29-unun uğurla keçirilməsi münasibəti ilə təbriklərini çatdırdı. İlk dəfə Azərbaycan da olduğunu bildirən Yordaniya Həşimlər krallığının vəliyyəti ölkəmizdə gördüyü inkişaf proseslərinin onda böyük təsirat hiss yaratdığını dedim. Söhbət zamanı Gəzzaya humanitar yardımların göstərilməsində Azərbaycanla Yordaniyanın birgə əməkdaşlığı və ölkəmizin Birləşmiş Millətlər Təşkilatının Yaxın Şərqdə Fələstinli Qaçqınlara Yardım və İşlər üzrə Agentliyi vasitəsilə də Fələstinə humanitar yardımları qeyd edildi.